Şuşanın qayaları ilə dırmaşan oğulların bir qisminin anası hazırda buradadır. Övladlarının şəhid olduğu dağlara baxırlar, həm ah-nalə yağdırırlar, həm şükür bu günümüzə deyirlər. Həqiqətən çox çətindir. Anaların fəryadını eşitmək. Bilmirik ki, bəlkə də itkin şəhidlərimizdən bu gün hər hansısa biri bu qayalığın hansısa daşının dibindədir. Çünki bizim bir neçə şəhidimiz hələ də itkindir. İllər ötməsinə baxmayaraq onlar tapılmırlar. Vətən torpağı müqəddəsdir çünki orada. Uyuyan gördüyünüz kimi belə qeyrətli oğullar var, Şuşaya qədər gəlib çıxan oğullar var. Və anaların iç yanğısını anlamaq əslində yəni 7 gündən sonra o qədər də çətin deyil. 7 gündən sonra qələbədə balam şəhid oldu noyabrın 1-i. Yerləri gəlsəydi. Şəhid anaları cıdır düzünü gül ləçəklərinə bürüdülər. Övladlarının şəhid olduğu yerlərə belə ləçəklər səpdilər. Və indi bu dağlar güllü çiçəklidir.